Ermeni mətbuatından şok xəbər. Ordumuza dəstək üçün videonu maksimum şəkildə bəyənib, kanala abunə olmağı unutmayın. Cənubi Qafqazda gərginliyin artması fondunda ATƏT Minsk qrupunun həmsədrləri müəyyən fəallıq göstərib və münaqişə tərəfləri də danışıqlara başlayıb. Xüsusilə gizli məlumatları var ki, artıq İrəvanda ATƏT Minsk qrupunun danışıqlar masası arxasında oturmaq təklifini qəbul ediblər. Ermənistanın münaqişəsinin Madrid prinsiplərinin üzərinə razılıq verdiyi də bildirildi. Oxu24.com xəbər verir ki, bu barədə Ermənistanın Fakt qəzeti məlumat yayıb. Qəzetin Ermənistan hökumətindəki mənsəbinin sözlərinə görə Ermənistan Minsk qrupunun təklifini qəbul edib. Ermənistanın baş naziri Nikol Paşinyan bildirib ki, bu sənədin bəzi məqamlarında ona aydın deyil və o izahat üçün vasitələrə müraciət edib. Xatırladaq, 2007-ci il noyabr ayında Madriddə Minsk qrupunun həmsədrləri ölkələri ABŞ, Fransa və Rusiya nazirləri Ermənistan və Azərbaycanın arasındakı münaqişəsinin əsl nizamlama prinsiplərinin ilkin variantını, yəni Madrid prinsiplərini adlı sənədi təqdim ediblər. Madrid prinsiplərinə əsasən ilk mərhələdə Dağlıq Qarabağ Muxtar Vilayətinin daxil olmayan 5 rayondan və Laçının 13 kəndindən işğalçı ordu çıxardılmalı və bu torbaqlar Azərbaycana geri qaytarılmalıdır. Geri qaytarılması nəzərdə tutulan rayonlar aşağıdakılardır. Ağdam rayonu, Füzuli rayonu, Cəbrəli rayonu, Zəngilan rayonu, Qubadlı rayonu və Laçının 13 kəndi.